Verilişin baş sponsoru Perga çayları. Xüsusi sponsor A Special Day. Sponsor Altun Saray. Özel. Gələndə qərib ölkədən dostumla görüşüb deyib içəndə xatırlayıram mən keçən günləri şən görüşlər bizi sevindirəndə xatırlayıram mən keçən günləri şən görüşlər bizi sevindirəndə qəlbim Qafqaz canım Qafqaz sözüm Qafqaz bizi gözləyir qəlbim Qafqaz Canım Qafqaz, ləziz mətbəx, heyran eyləyir Gözəl şəhərim var, Bakı adlanır Azərbaycanım var, fəxrimdir mənim Gəzib dolananda sahilimizi Baxıb Xəzərə mən doymuram inan Gəzib dolananda sahilimizi Baxıb Xəzərə mən doymuram inan Qədim Qafqaz, canım Qafqaz Sözüm Qafqaz, bizi gözləyir Qədim Qafqaz, canım Qafqaz Ləziz mətbəx, heyran eyləyir Sözüm Qafqaz, bizi gözləyir Qədim Qafqaz, canım Qafqaz Ləziz mətbəx, heyran eyləyir Qədim Qafqaz, canım Qafqaz Sözüm Qafqaz, bizi gözləyir Qədim Qafqaz, canım Qafqaz Ləziz mətbəx, heyran eyləyir Ləziz mətbəx, heyran eyləyir Ləziz mətbəx səni gözləyir Bir özəldən salam olsun hər kəsə hörmətli tamaşaçılarımız özəl media layihəsi olan özəl efirdədir Bugün həftənin bazar ertəsidir Bugün yeni iş həftəsidir Hamınıza uğurlu həftə arzulayıram Sevincli arzularımızın, istəklərimizin Həyata keçdiyi bir həftə olmağı diləklə, bu axşamki özəli gözəl bir mahnı ilə, bir rəqslə və əlbəttə ki, çox dəyərli qonağımızla həmişə onu eşidəndə məndə nostalji duyğular yaşanır. Həmişə mən institut illərimi xatırlayıram, həmişə mən məktəb illərimi xatırlayıram. Yəni, xatirələrlə zəngin bir qonağımız var bu axşam. Səsini çox sevdiyim, repertuarını xüsusilə çox bəyəndim. Elxan müəllim, Şxaliyev, xoş gəlmişsiniz özələ. Çox sağ olun, Kazım bəy. Deməli, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Sizi salamlayıram özəl mediyada və bu gözəl qrupu da mən salamlayıram. Vaqif Mustafazadə adına Uşaq İncəsənət Məktəbinin Aysel Rəqs qrupu bu arada. Maşallah, bəli, bəli. Uğurlar arzu edirəm sizə. Yeni gözəl verilişlər hazırlayasınız. Sizə də. Və mən xoşbaxtam ki, bugün məni dəvət eləmişsiniz. Siz buna layiqsiniz. Bugün biz təkcə mahnılar deyil, həm də instrumental kompozisiyalar da dinləyəcəyik.
Çörək ağacı yerindədir. Bəli. Çörək ağacı yerindədir, saksafon. Və sizin də əminəm ki, xatirələrinizdə iz qoyan o instrumental mahnılar ki, var idi. Bu axşam bizim dəyərli qonağımız onları sizin üçün ifa edəcəklər. Dostlar, siz necəsiniz? Yaxşısınız, həmişə yaxşı olun. Mən sizi özəl polisə yola salıram, çünki birazdan növbəti mahnı üçün hazırlıq görülməlidir, elə deyilmi? O zaman buyurun, birazdan görüşərik. Aysel Rəqs qrupu, çox sağ olun. Elxan müəllim, necəsiniz? Sağ olun, İşləriniz necədir? Əhvalınız necədir? Babatdır, yaxşıdır. Hə. Kazım bəy. Sonra necə dillər? Belə deyəlim. Aha. Mən deyə bilərəm ki, özümü yaxşı hiss edirəm. Çox şükür. Və mən xoşbaxtam ki, mənim mahnılarımı indiyə kimi, bugünə kimi səsləndirirsiniz və bizim xalqımızın xoşuna gəlir. Eynən, bax, onu çox, çox gözəl bulurlar. Çox xoşbaxtam. Bu, hər müğənniyə qismət olmur. Onun mahnıları illərdən illərə keçsin. Cavanlar da oxuyurlar. Əlbəttə ki, əlbəttə ki. Kızım bəy. Mən bu yaxınlarda da eşitmişdim bir ifaçı sizin mahnınızı. Bəli, bir neçə müğənni mənim mahnılarımı ifa edir. Hələ oxuyacaqlar. Sənin bir təbəssümün, hələ oxuyacaqlar. Aya baxıram, aya. Bəli, eynən, eynən. Hörmətli tamaşaçılarımız, bu axşam musiqili, bol söhbətli bir özəl sizi gözləyir. Dediyim kimi, bugün instrumental musiqilər də olacaq və onlardan biri həmişə hafizəmizdə, həmişə diqqətimizdə, həmişə qəlbimizdə olan bir mahnı və elə qonağımızın dediyi kimi, bugün də radiolarda səslənən bir məşhur instrumental kompozisiya var idi ki, Gönçə. Bəli. İndi istərdim ki, siz o mahnını bizim üçün ifa edəsiniz. Bax, bu saksafon. Çörək ağacımı götürün. Çörək ağacınızı götürün və biz gözəl bir kompozisiya dinləyək, hansı ki illərdən illərə keçdi və bugün də biz bu mahnını sevə-sevə dinləyirik. Söhbət Gönçə kompozisiyasından gedir. Qarşılayın.
İlham müəllim, nələri xatırlatdı mənə bu mahnı? Hansı illərə məni apardı, bir bilsəniz, yəni həqiqətən də. Elə bilin ki, hər bir insanın bu həyatda, biraz belə dayanaq zəhmət olmasa, elə bilin sanki hər bir insanın bu həyatda bir missiyası var. Mən belə düşünürəm. Əgər indi biz, əgər bir sənət adamı ilə söhbət ediriksə, və düşünürəm ki, hər bir sənət adamının da həyatda öz aktyordursa, öz rolu, aktrisatsa öz rolu, məsəl üçün Nəsibə Zeynalova mənə elə gəlir ki, bu dünyaya elə qaynana oynamaq üçün gəlmişdi. Bəli. Yəni ondan başqa mən heç təsəvvür etmirəm. Bəlkə kimsə ondan yaxşı oynaya bilər, amma onun kimi onun heç vaxt oynaya bilmədi. Bu dünyada da belədir. Məsəl üçün Türkiyənin məşhur serialı Muhteşəm 100 il. İzləmişsiniz mi o serialı? Osmanlı dönəmindən bəhs edən bir filmdir. Sultan Süleyman, Hürrəm Sultan. Məsələn, filmin aktrisası Məryəm Uzəlli mənə gəlir ki, o bu dünyaya məhz Hürrəm Sultanı oynamağa gəlmişdi. Siz isə bu deyin. Məhz bu kompozisiyanı hələ tək bu deyil, ha? Amma məhz indi bu mahnıdan söhbət getsə, məhz bu mahnını ifa etmək üçün sanki bu dünyaya gəlmişsiniz. Bu da sizin bir missiyanızdır və məhz deyim ki, bu mahnı da necə saksafona yaraşır, necə saksafondan bərabər bu mahnı tandem şəklində necə uğurlu alınır? Kazım bəy, bu deməli melodiya mənə, deməli, Allah Taaladan gəlir. Bəli, bəli, bəli. Bu melodiyanı mən səhər saat 6-da yazmışam. Səhər saat 6-da. Və bu melodiyanı mən yuxuda eşitmişəm. Allah Taala bu melodiyanı mənə yuxuda verib. Nə qarətin. Deməli, mən ayılmışam yuxudan. Notları deməli duvarda not listan eləmişəm ki, yadımdan çıxmasın melodiya. Ba ba da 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 da. İ yazmışam not. Sonra durmuşam yuxudan saat. Sonra yatdım, durdum və melodiyanın başladım melodiya üzərində işləməyə. Və deməli birinci hissəsində yazdım. Və sonra da aranjmanı da deməli Kazım bəy, mən sizə deyim ki, aranjmanı Dildar Əhmədov. Allah ona rəhmət eləsin, ruhu şad olsun. Və o deməli bu melodiyanın aranjmanını o günəcə aranjman edib ki, mahnı bu gün də aktualdır. Məsəl üçün elə mahnılar var ki, onlar 2000-ci illərdə elə aktual idi o aranjman üslubu. Mahnı bu gün də aranjman bu gün də aktualdır. Bu melodiyanı mən yazmışam 1997-ci ildə. Bəli, çox gözəl. Hörmətli tamaşa, Hacan. Kazım bəy, birinci mahnı o ki, Qədimi Qafqaz, bu yeni mahnılardan biridir. Yeni mahnıdır. Yeni ekskluziv mahnı ilə gəlmişdiniz bizə, özəl. Bəli, musiqisi də mənimdir və sözləri də mənimdir. Bu mahnı Gönçə mahnısı Aşıqlar qrupu kimi təqdim olunurdu. Aşıqlar qrupu Gönçə. Bir sual verəcəm. Bu sualı əminəm sizə veriblər. Mən özüm də bəlkə də vermişəm. Amma illər keçəndən sonra cavablar dəyişir. Suallar eyni olaraq qalır. Amma cavablar dəyişir. Aşıqlar qrupu niyə dağıldı? Aşıqlar qrupu dağılmayıb. Amma yəni əvvəlki fəaliyyət yoxdur? Yox, əvvəlki fəaliyyət yoxdur. Bugün Elxan Şxaliyev sol olaraq fəaliyyətdir. Deməli, 5 nəfər Aşıqlar qrupundan dünyalarını dəyişirlər. Allah onları rəhmət eləsin. Allah rəhmət eləsin. Biz qalmış o 5 nəfər. Və instrumental musiqiyə bizi dəvət edirlər. Instrumental musiqiyə gedirsiniz. İfa edirik. Bəli, instrumental da fəaliyyətimiz davam edir. Lakin, bedəs kiçik. Bir də yeni musiqiçilər var, cavan musiqiçilərdir, gözəl musiqiçilərdir var və onların da bir belə fəaliyyət göstəririk. Və mən özüm tək solo fəaliyyətində göstərirəm məraz şənliklərdə, ad günlərində və belə. Mən deyim ki, sizə Aşıqlar qrupu düzdür, daha çox, yəni 90-cı illərin ortalarından sonra daha çox effekt göstərdi. Amma Aşıqlar qrupunun fəaliyyəti 80-ci illərin ortalarından başlayıb, yanılmıramsa. 1973-cü ildə. Hətta, görürsünüz. Bu il deməli 51 ildir Aşıqlar qrupunun deməli bildirlər. Necə yubiley konserti etmədiniz 50 illik münasibətlə, yubiley konserti? Vaxt olmadı Kazım bəy, sonra təşkilatçılıq var bu işdə. Bəli, məşq eləmək lazımdır, hazırlaşmaq lazımdır. Çox yaxşı. Dediniz ki, bu mahnı, yaxın gəlin biraz, bu mahnı sizə yuxuda gəlib, elə deyilmi? Məsələ deyim, siz bu mövzuda tək deyilsiniz. Mendeleyev cədvəli, Dmitri Mendeleyevə də məhz o cədvəl
kimya fənnində olan Mendeleyev cədvəli məhz yuxusunda gəlib ona. Görürsünüzmü, Allah Taala o bir insana bir şeyi ona qismətinə yazıbsa, ona qismət edibsə, ona necəsə agah edir ona və sizə də yuxu da. Düzdür. Biz birazdan söhbətimizi davam etdirəcəyik. Hörmətli tamaşaçılarımız, özəl davam etməkdədir. Bu anda istərdim ki, sizə verilişimizin baş sponsorundan, Azərbaycanın məşhur çay brendindən Berqadan çay hədiyə edim. Hədiyə paketi təqdim edim. Təkcə çay deyil, eyni zamanda burada Berqanın fincanı da var. Hər içdikdə, hər dadlıqda bizi xatırlayasınız deyə. Buyurun, bu sizindir. Çox sağ olun. Minnətdaram, minnətdaram. Uğurlar arzu edirəm. Biz də sizə. Çox sağ olun. Berqa ilə əhvalınızı dəyişin, hörmətli tamaşaçılar. Verilişimizin xüsusi sponsoru isə Special Day şirkətidir. Şirkət sizin həyatınızın unudulmaz özəl gününüzü daha fərqli edəndir. Həmin gün, yəni toy günü, toya hazırlıq, ümumiyyətlə çox həyəcanlı olur. Bilmirsiniz, hansı işi necə çatdırasınız. Bütün bu dediklərimi bu şirkətə etibar edərək xoşbəxtliyinizi yaşayın. Biz də sizin üçün çalışaq. Təbii ki, dediyim kimi, ilk gününüz, həyatınızın ilk günü Special Day şirkətinə etibar edə bilərsiniz. Təşəkkürlər. Verilişimizin sponsoru isə Altun Saraydır. Altun Saray illərdir fəaliyyət göstərir və bu illər ərzində öz keyfiyyətini heç bir zaman itirmədi. Görün, necə gözəldir. İşıqlı, rəngarəng, bir-birindən populyar müğənnilər, hər biri Altun Sarayda, yəni gözəl həyatın dadında. Altun Saray, təşəkkürlər bizimlə olduğunuz üçün. Verilişin baş sponsoru Berqa Çayları. Xüsusi sponsor Special Day. Sponsor Altun Saray. Özəl. O şirin sözlerle, ey gülüm Könlüm seni sesleyir, kalbim seni dildeyir Yüreğim dözmür daha hicrana Aya bakıram aya, bakıram ulduzlara Gözleyim yolunu, yolunu Aya bakıram aya Gözlerim yolunu
Bəli, biz özəli davam etdiririk. Hörmətli tamaşaçılar, bir daha axşamınız xeyir olsun. Yay axşamları özəldə daha fərqli olacaq. Çünki ona görə ki, biz sizin sevdiyiniz, bəyəndiyiniz, illərin sınağından keçmiş mahnıların ifaçılarını dəvət edəcəyik və yay boyunca da özəl medianın özəl layihəsi çalışacaq və sizə fərqli axşamlar təqdim etmək niyyətindədir, musiqi dolu. Və bu axşam Elxan Şıxəliyev bizim qonağımızdır. Bir daha xoş gəlmişsiniz. Çox sağ ol, çox Elxan sağ ol. Bəyimiz bəyək Aşıqlar qrupunun fəaliyyətindən danışdıq. Dediniz ki, mən elə bildim ki, siz ayrılmışsınız, amma yox. Dediniz ki, bəzi qrup nümayəndələri Allah rəhmət eləsin, Allah o dünyalarını versin, dünyalarını dəyişiblər. 5 nəfər Allah canlarını sağ eləsin. Amin, amin. Deməli, İlqar Bakıxanovdur. Kimlər? İlqar Bakıxanov. Deməli, sintezatorda çalan. Sonra Nazim Əhməd. Bu Nazim Əhmədin də studiyasında mən çox mahnılarımı yazıram. Bəli. Və Aşıqlar qrupunun mahnılarını çox yazılıb. Nazim Əhməd, deməli, Nazim mənə çox kömək eləyir bu barədə. O da aranjmançıdır, həm də studiyası var, həm də mahnılar yazır. Sonra Ramiz Ağayev bas gitarada, Rafael Bunyatov solo gitaradır. Bir də mən. Bir də mən kontrabasta. Bir də yanılmıramsa, hal-hazırda çox məşhur bir aranjmançı var. Onu musiqi dünyası çox yaxşı tanır. Oleq bəy ilə sizdən idi? Oleq yox. Oleq deməli baz gitarist idi və gitarist idi və işləyirdi şeydə. Sarxan Sarxanla işləyirdi. Ha, mən bilim Oleq bəy ilə sizdən idi. Yox, yox. Baz gitaristimiz bizim deməli Ramiz Ağayev 73-cü ildən Aşıqlar qrupunun yaradanda yaradıcılarından biridir. Elxanlar, Aşıqlar qrupuna Azərbaycanın ilk musiqi qruplarından biri demək olar Aşıqlar qrupuna. Çünki mən xatırlayıram 85-ci ildə Ozan qrupunu, elə bir qrup var idi. Bu 85 idi. Sonra eksperimental OK qrupu var idi. Mən orada da fəaliyyət göstərmişəm. Bu 69-cu il idi. Eksperiment OKA adlanırdı. OKA, amma səhv dedim, ola bilər. Biz üçün neçin OKA? Eksperiment Oktay Kazımova. Deməli, Oktay müəllim. Biz adını qoymuşduq. Eksperiment OKA. Bu 69-cu ildir. 1969-cu ildə mən deməli hələ muzik ilişdə Asəv Zeynalın məktəbində oxuyurdum. 4-cü kursda, ya 3-cü kursda. Bəyəm söylədiniz ki, sizin mahnılarınız bugün də yaşayır və bugünkü gənc nəsil ifaçılar da sizin mahnılarınızı okurlar. Reaksiyanız necə olur? Bəzi sizin həmkarlarınız mahnılarına qarşı çox qısqanc yanaşırlar və biraz da paxıllıq edirlər haradasa. Bu bir kompleksdir, bu bir özgüvənsizlikdir. Qoymuram mahnımı oxumağa deyə, birdən məndən yaxşı oxuyar deyə. Mən belə düşünürəm, bu mənim fikrimdir. Yəni, bir çox səbəbi var onu qoymamağın, amma bir səbəbi də məhz qısqanclıqdır, deyə düşünürəm. Siz bəs necə reaksiya verirsiniz sizin? Mən müsbət reaksiya verirəm həmişə. Bilirsiniz, düşünün. Kazım bəy, birinci, mənim mahnılarımı ifa edəndə mənə zəng eləyirlər. Deyirlər ki, Elxan mənim, onlar biz sizin bu mahnını ifa edəyim. Mən deyirəm ki, ifa etməyə mənim etirazım yoxdur. Lakin siz mənə mahnını yazın, göndərin, necə siz onu aranjmant eləmişsiniz, hansı usulda eləmişsiniz. Sonra mən baxacam ki, necə dedilər, icazə verəcəm, verməyəcəm. Və onlar mənə yazırlar, göndərirlər. Mən qulaq asıram, görürəm ki, mənim xoşuma gəlir. Ola bilər ki, bir neçə mahnı başqa usulda ola bilər, başqa ritmdə ola bilər. Mahnı kökündən çıxa bilər, yəni demək istəyirsiniz, kantası bozula bilər. Bəli, bəli. Ona görə. Onun üçün mən dedim ki, mən fikirləşdim ki, ancaq lakin yaxşı eləyiblər ki, mənim xoşuma gəlir. Mənim xoşuma gəlir, mən də deyirəm ki, icazə verirəm, ifa edin. Qoy ifa etsinlər. Biz, Kazım bəy, mən elə fikirləşirəm ki, cavanlar ifa edir, o mahnılar ki, ifa olunur. Olsun, deməli, yeni usullarda, belə demək olardı, yeni usul aranjmantlarda. Biri rap oxuyurdu mənim mahnımı. Rap oxuyub. Bəyəndiniz? Həmi bəyəndim, həmi bəyənmədim. Lakin rap bu da yeni usuldur cavanlar üçün. Oxusunlar da. Əsas mahnının adı var. Musiqi mənim,
sözləri mənimdir. Lakin sənin bir təbəssümün musiqisi mənimdir, sözləri dahi şairimiz Süleyman Rüstəmindir. Bu mənə sevindirici bir haldır ki, ifaçının repertuarına müraciət edirlər illər sonra, oxuyurlar. Bəs mahnı belə yaşayır da. Bəli. İllər sonra Səhəm Mahnıvı başqa ifaçılar oxuyur. Yoxsa mahnı bugün bizim dünyasını dəyişmiş sənətkarlarımız var. Məsəl üçün Rübabə Muradova, Şövkət xanım Ələkbər və Allah hamısının dünyasını versin. Rəşid Behbudov bugün onların mahnılarını oxuyurlar. Təbii ki, onlar kimi oxuya bilməzlər. Onlar onun, necə deyim, orijinalını oxuyurlar, onlar onun möhürünü qoyublar. Amma yenə də var, axı var istedadlı gənclər və yenə də biz xatırlayırıq, bu mahnı Şövkət Ələkbərova mahnısıdır, düzdür, bu mahnı Rübabə Muradova. Bugün biz Aya Baxıram Ayanı eşidirik, çox eşidirik. Deyirik ki, bu mahnı Elxan Şıxaliyevin bəstəsidir, bu mahnı Aşıqlar qrupu. Gör necə gözəldir, necə gözəl hissi. Hərdən bir mən belə sporlaşıram uşaqlarla. Mübahisə edirsiniz. Mübahisə edirəm, bəli. Biz Poladla işləmişik də, Polad müəllimlə, Polad Bülbüloğlu ilə. Deməli, 81-ci ildən 89-cu ilə kimi. Qastrollarda olmuşuq, sonra xaricdə olmuşuq, siz də onu bilirsiniz. Musiqçi olaraq, elə deyilmi? Bəli. Musiqçi olaraq. Mən həmi musiqi rəhbəri idim, həmi aranjmanı da eləyirdim, həmi də ifaçı idim də musiqi. Polad müəllimin öz proqramı vardı. Orada bütün, lakin mahnılar Polad müəllimindir, konsertdə. Biz bir neçə mahnı ifa edirdi özümüz, Aşıqlar qrupu, sonra xalq mahnıları. Sonra Polad müəllimin proqramı gedirdi. Lakin bizim Polad müəllimlə işləyəndə Aşıqlar qrupunda öz proqramı var idi, ayrı Polad müəllimlə. Polad müəllim gedməyəndə qastrola, biz çıxırdıq, biz gedirdik qastrola, Polad müəllimsiz, SSR-in deməli, keçmiş ölkələrinə və konsert verirdik. Lakin mən nə demək istəyirdim mən? Nəyə mən yekunlaşdım, necə edirlər? Nəticəyə gəlmək istəyirdim. Nəticəyə gəldim ki, Polad müəllim kimi öz mahnıların heç kimi ifa edə bilmir. Edə bilirlər, yaxşı oxuyanlar var, yaxşı yuxarı səviyyədə. Lakin Polad müəllimi eşidəndə mahnıların özü oxuyur da, o mahnıları da tam, Pazvani, deməyək ki, rəzqazala. Gələk səhər, kim oxuyur? Gələk səhər, yox. Polad müəllim kimi öz mahnıların, öz mahnıları özü duyub, yazıb və ifa edir. Onun üçün də bir tərəfdən mən sizin tərəfinizi saxlayıram ki, düzdür. Ancaq, lakin yaxşı oxuyanlar da var ki, oxuyurlar mahnıları. Bax, mən Nicat bəy, deməli, mənim mahnımı oxudu, sənin bir təbəssümün, mənim xoşuma gəlir. Kim? Nicat bəy, Nicat oxuyanım. Müğənni, yeni müğənnidir. Və mənim xoşuma gəldi o mahnı, sənin bir təbəssümün. Elə mənim usulumda o mahnı yazılıb aranjimantda. Dedim ki, oxu da, Allah xeyir versin. Biz yenə gözəl bir kompozisiya dinləyəcəyik, yenə instrumental bir kompozisiya. Bugün ümumiyyətlə, repertuarı belə hazırlamışıq. Bir ifa və bir sözsüz mahnı. Deyim ki, Kazım bəy, indi mən instrumental Gönkəni ifa elədim. İndi isə mən Buta melodiyasını ifa eləyəcəm. Buta melodiyasında mən saat 7-də səhər yazmışam. O da yuxuma girmişdi mənə. Allah Teala mənə bunu verib, mən də ümumiyyətlə, mən sizə deyim ki, həmin saatlar, məsələn, saat 6-dır, 7-in yarısıdır, həmin saatlarda olan enerji günün heç bir saatında olmur. Həqiqətən deyirəm. Ona görə də bütün dünya alimləri, böyük bəstəkarları həmişə məhz o saatlarda yuxudan oyanarlar. Saat neçədə yatmalarından asılı olmayaraq. Çünki o enerjini qazanmaq üçün, o enerjini içinə çəkmək üçün o saatlarda başqa enerji var və o günün heç bir saatında dediyim kimi olmur. Yəqin ki, o enerjidən dolayı bu gözəl əsərlər yaranıb. Səhnə sizindir, buyura bilərsiniz. Çox sağ olun.
Çox sağ olun Elxan müəllim, ürəyinizə sağlıq. Çünki mən bunu bir şey söyləmişəm, musiqi bir ürək işidir. Musiqi yəni burdan gəlməlidir. İfa deyir, bir söz var, deyir, ürəklə oxudu, ürəklə ifa etdi deyə. Necə gözəl bir axşam yaşamaqdayıq, hörmətli tamaşaçılarımız bir daha salam olsun hər kəsə. Mən yenidən sizə Aşıqlar qrupu haqqında bir sual vermək istəyirəm. Sizin adınız Aşıqlar qrupu olsa da qrupun adı, amma heç aşıq oxumadınız. Nə oxumadın? Aşıq musiqisi. Aşıq musiqisi bizdə var, xalq mahnıları var. Yox, var da, amma yəni məsəl üçün Aşıqlar qrupu... Bu proqramda yoxdur. Yox, bilirsiniz, yox. Mən ümumi deyirəm, yəni bu proqramda demirəm. Yəni biz Aşıqlar qrupu, yəni kimsə ilk dəfə eşidərsə, yəqin fikirləşər ki, bu bir aşıq musiqisi, yəni qrupu, amma siz aşıq tam olaraq... Kazım bəy, aşıqlar, mənə bu sualları tez-tez çox veriblər, deməli. Aşıqlar qrupunun adını biz qoymuşuq. Aşıqlar qrupu niyə görə? Aşıq özü yazır, özü oxuyur, özü mətni yazır, özü çalır və özü bəstəkardır. Onun üçün də biz qrupun adını qoymuşuq Aşıqlar və Aşıqlar qrupu. Necə ki, Belarusiyada Pisnyarı, Səbri, Xalqmanlı, lakin biz 73-cü ildə qrupu yaradanda, deməli biz birinci, bizim o fikrimiz idi ki, Azərbaycan xalq mahnıların yeni usulda, yeni qrupla, yeni musiqi alətləri ilə ifa etmək yeni usulda və bizim xalqımıza təqdim eləməkdir. Lakin mən deyim ki, xalq mahnılarını biz elə aranjiment edirdik ki, mən eləyirdim elə aranjiment ki, o xalq mahnısının deməli, şirinliyi gedməsin. O ki, xalq mahnılarını, hərdən birdən mən işidirəm də, xalq mahnılarını aranjiment eləyirlər. Yeni aranjimantlar, görürəm ki, o xalq mahnından dolayı xalq mahnı qalmıyor. Əsər əlamət yoxdur. Heç nə yoxdur. Və əsas odur ki, o xalq mahnısının deməli, şirinliyi qalmalıdır. Ondan sonra da yeni ritm, yeni usulda onu biz təqdim edirdik. Birinci də bizim mahnımız, Kazım, deməli, 1973-cü ildə birinci festivalda çıxdıq. Birinci mahnı o idi ki, Azərbaycan xalq mahnısı Qara Qaşın Vəsməsi. Qara Qaşın Vəsməsi. Qara Qaşın Vəsməsi. Bəli, mən zurna ilə çıxırdım onda. Lakin, deməli, festivalda da gələnlər, deməli... Bu neçənci il idi, Xan Məli? 1973-cü ildə, noyabr ayında. Aşıqlar qrupu yaranıb avqustda. Noyabr ayında festival idi. Sən bizim nəğməmizsən... Yoldaş Fəhlə, belə adlanırdı festival və orada da biz birinci yeri tutduq. Ondan sonra da bizi göndərdilər, deməli, Respublika adından. Biz getdik Moskvaya, deməli, 14 gün Moskvadaydıq, VDNX-da, bizim pansionatda, Azərbaycan Respublikasının pansionatında biz bizim xalqımızı, Azərbaycanı təqdim edirdik və konsertlər edirdik. Söz yenə də musiqinindir və mən yenə səhnəyə Vagif Mustafazadə adına Uşaq İncəsənət Məktəbinin Asir Rəqs qrupunu dəvət etmək istəyirəm. İstəyirəm ki, onlar yenə gözəl bir mahnı ilə müşahidə etsinlər. Qonağımız Elxan Şıxəliyev. Buyurun, hörmətli tamaşaçılarımız növbəti musiqi səslənməkdə. Göz açıram Gülüşünə Mən vurulub Görüşünə Tez qaçıram Bizi dostlar gözləyir Sevgimizi izləyir Ümidimi qırmasan Gözəllər gözəli sən Gözlərəm səni, sən səslə məni Gəl incitmə bu qəlbimi, sevirəm səni Gözlərəm səni, sən səslə məni Gəl incitmə bu qəlbimi, sevirəm inan Gözlərəm səni, sən səslə məni
gəl incitmə bu qəlbimi, sevirəm səni, gözlərəm səni, sən səslə məni. Gəl incitmə bu qəlbimi, sevirəm inan. Ты мой цветок, нежный росток, знала бы как я скучаю. Блеск черных глаз, чистый алмаз, от красоты этой таю. Ты мой огонь и вода, вместе с тобой навсегда. Ты мое солнце, мой свет, ярких тюльпанов букет. Моя, знаю навсегда, будь ты рядом и с тобою стану счастлив я. Ты любовь моя, ты мечта моя, вместе рядом и навеки будем ты и я. Ты любовь моя, знаю навсегда, будь ты рядом и с тобою стану счастлив я. Ты любовь моя, ты мечта моя, вместе рядом и навеки будем ты и я. Ты любовь моя, знаю навсегда, будь ты рядом и с тобою стану счастлив я. Ты любовь моя, ты мечта моя, вместе рядом и навеки будем ты и я. Gözlerim seni, sen sesle beni. Gel incitme bu kalbimi, sevirim seni. Gözlerim seni, sen sesle beni. Gəl incitmə bu qəlbimi, sevirəm inan. Təşəkkür edirəm, çox sağ olun, çox sağ olun. Gözəl bir rəqs, çox qəşəng bir mahnı. Elxan müəllim Şıxəliyev, təşəkkür edirəm sizə və əlbəttə ki, bizim verişimizin ənənəvi rəqs qrupu, Aysel rəqs qrupu. Çox sağ olun dostlar, sabaha qədər sizinlə sağlaşıram. Minnətdaram, buyura bilərsiniz. Hörmətli tamaşaçılarımız, özələ baxırsınız bu anda bir daha. Baş sponsorumuz haqqında məlumat vermək istəyirəm sizə. Söhbət Berqa çaylarından gedir. Berqa çayları Azərbaycanın məşhur çay markası olaraq hər gün evimizdə dəmlədiyimiz çaydır. Çayın yaxşısını seçin, Berqanı seçin. Bundan əlavə söyləyim ki, Berqa artıq bir aya yaxındır ki, Dəniz Kənarı Milli Parkda hər həftə sonu, hər şənbə bazar Azərbaycanın məşhur müğənniləri ilə bol hədiyələrlə bir konsert proqramı təqdim edir. Sizi də gözləyirik. Gəlin bizdən hədiyə qazanın. Çünki Berqa sizin əhvalınızı dəyişəndir. Nuş olsun. Verişimizin xüsusi sponsoru isə Special Day şirkətidir. Yəni tərcümədə xüsusi bir gün mənasını verir. Özəl günlərinizi bu şirkətə, bu təşkilatı şirkətə həvalə edə bilərsiniz. Toylarınızı, büsatlarınızı, hər zövqə uyğun dekor, daha sonra yəni təşkilatçılığa aid nə varsa toyda, düyündə. Bundan əlavə mən bilirəm ki, bəy və gəlinin həmişə arzuladıqları olub. Onlardan biri də ifaçı seçimidir, müğənni seçimidir və istədiyiniz ifaçınız da sizin toyunuza hörmətli tamaşaçılarımız qonaq gətirə bilərik. Müraciət edin Special Day şirkətinizə və həyatınızın ilk gününü, unudulmaz özəl gününüzü daha da maraqlı edin. Verilişin baş sponsoru Berqa çayları. Xüsusi sponsor Special Day. Sponsor Altun Saray. Özəl. Və bu axşam biz Elxan Şıxəliyevi qonaq dəvət etdik sizə. Nostalji mahnılar dinlədik, yeni mahnılar dinlədik, xatirələrə daldıq, Gönçəni dinlədik, Butanı dinlədik, Aya baxıram aya dinlədik və dediyim kimi yeni mahnılar da oldu. Çox sağ olun Elxan müəllim, Allah sizə can sağlığı versin. Dəyməz, dəyməz. Yaşayın, yaradın. Çünki siz çox yaxşı mahnılar ifa etmişsiniz, yazmışsınız, aranjman eləmişsiniz və davamı gəlsin, bunu arzulayıram. Bəziyim bizim estradamızı, musiqimizi. Çox sağ olun, mən də sizə uğurlar arz edirəm və yeni gözəl verilişlər hazırlayasınız. Çox təşəkkür edirəm.
Çox sağ olun. Məni də hərdən bir yaddan çıxarmıyım. Siz həmişə bizim yadımızdasınız. Çox sağ olun. Həmişə bu mahnılar, bax, özü də dediniz ki, bu gün də yaşayır, bu günə gənclər oxuyur, hələ oxuyacaqlar illər keçdikcə. Odur ki, yaşayın, var olun, minnətdaram bizimlə olduğunuz üçün, bu axşam bizə gəldiyiniz üçün. Çox sağ olun. Hörmətli tamaşaçılarımız, bir özəl media layihəsi olan özəldən bugünlük bu qədər. Sabah yenidən görüşəcəyik. Sabah çox yenə də maraqlı bir qonağımız var. Yəni musiqili, bol söhbətli bir axşam şousu təqdim etmək istəyirik sizə. Odur ki, hər gün, həftə içi 5 gün axşam saatlarında ARB-ni qoşun, bizə baxın, özələ baxın, keyfiyyətdən zövq alın deyə. Gecəniz xeyirə qalsın. Verilişin baş sponsoru Perqa çayları. Xüsusi sponsor Special Day. Sponsor Altun Saray. Özəl.